Mən bura çörəkçi peşəsində yiyələnmək üçün gəlmişəm. Təcrübəm yox idi. Qərar verdim ki, tam sıfırdan başlayayım. Bu layihə çərçivəsində ilk növbədə bu peşəyə yiyələndim. Gözəl kollektivlə tanış oldum. Yeni dostlar və bir daha sosiallaşmaya daha meyilli oldum. Bu layihəyə qoşulmaqda məqsədim 50-yə olan insanlara bu sənəti sirlərini öyrətməkdir. Ramillə iş prosesi nəticəsində əmin oldum ki, 50-yə olan insanlar işlənmək heç də çətin deyil. Eynur müəllimin sayəsində yeni bir kollektivlə tanış oldum və kollektiv məni çox mehriban qəbul elədilər. Bildiklərimi və bilmədiklərimi daha peşəkar formada öyrətməyə başladılar və bu da mənə bir böyük stimul oldu. Öyrəndiyim bilik və bacarıqlar sayəsində bu peşəyə tam yerləndim və əminəm ki, maddi vəziyyətimin təmin olunmasında bu peşə böyük rol oynayacaq. Öz təcrübəmlə irəli gələrək demək istəyirəm ki, 50 olan insanları işə götürməkdən çəkinməyin. 50 olan hər bir kəsə demək istəyərdim ki, özünüzə qapanmayın, arzu elədiyiniz peşəyə yiyələnmək üçün mübarizə aparın və inanın ki, sizdə hər şey alınacaq.